AMEA Naxçıvan bölməsinin Tarix, Etnoqrafiya və Arxeologiya İnstitutunda icraçı direktor vəzifəsinə təyin olub. Milli Az Valyuta Az A istinadən xəbər verir ki, AMEA Naxçıvan bölməsi rəyəsd heyətinin 28 sentyabr 2023-cü il tarixli qərarı ilə Akademiyanın müxbir üzvü, Tarix elmləri doktoru, professor Vəli Baxşəliyev Tarif Etnoqrafiya və Arxeologiya İnstitutunda icraçı direktor vəzifəsinə təyin olunub. Qeyd edək ki, Vəli Baxşəliyevin müstəqillik dövrü Naxçıvan arxeologiyasının yeni tapıntı və materiallarla zənginləşdirilməsində bir sıra tarixi faktların dövrünün dəqiqləşdirilməsində bir sıra xidmətləri olub. On bir neçə ildir ki, Azərbaycan Abş və Azərbaycan Fransa beynəlxalq arxeoloji ekspedisiyalarının Azərbaycan üzrə rəhbəri, həmçinin Aymə Naxçıvan bölməsinin arxeoloji ekspedisiyasının rəhbəri idi və Baxşəliyev 30-dan çox kitab və monoqrafiya olmaqla 300-dən artıq elmi əsərin müəllifidir. Yeni təyinata qədər Alim Tarix, Etnoqrafiya və Arxeologiya İnstitutunun Qədim Dövr Arxeologiyası şöbəsinin müdiri vəzifəsində çalışıb.